Qubadlı rayon icra hakimiyyətində yeni təyinat olub. Axar Nöqtaz xəbər verir ki, rayon icra hakimiyyətinin başçısı Malik İsaqovun əmri ilə Emin Əliyev Vətən Müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbəsinin müdiri təyin edilib. Qeyd edək ki, o Azərbaycanın milli qəhrəmanı, 1-ci Qarabağ müharibəsi şəhidi Əliyar Əliyevin oğludur. Emin Əliyev 2016-cı ildə Lələtəpə yüksəkliyinin azad edilməsində göstərdiyi şücaətə görə Prezident İlham Əliyevin sərəncamı ilə medalla təltif edilib. Belarus Prezidenti Aleksandr Lukashenko Bakını tərk etdikdən bir gün sonra Rusiya Prezidenti Vladimir Putinlə telefonla danışıb. Maraqlıdır ki, prezidentlər telefon danışığında iki ölkə arasındakı əlaqələrin indiki səviyyəsi ilə yanaşı Qarabağ mövzusunda müzakirə ediblər. Belarus Prezidentinin Rusiyalı həmkarı ilə Qarabağ məsələsini müzakirə etməsini necə qiymətləndirmək olar? Axar Nöqtaz xəbər verir ki, suala aydınlıq gətirən politolog Elxan Şahinoğlunun sözlərinə görə Aleksandr Lukashenko Bakıdakı açıqlamaların Azərbaycana dəstək verdiyini gizlətmədi. Lukashenko onu da dedi ki, Minsk ilə Bakı arasında fikir ayrılığı yaradan heç bir məsələ yoxdur. Mümkündür ki, qapalı görüşdə rəsmi Bakının İskəndər raketləri ilə bağlı Moskvanın siyasətində narazılığı da səsləndirilib. Belarus Rusiyanın müttəfiqi sayılır. Ona görə də Bakı Moskva ilə təmaslarda Minskin imkanlarından da istifadə edə bilər. Lukashenkonun belə bir təcrübəsi var. Belarus prezidenti daha öncə Azərbaycan prezidentinin Qarabağ münaqişəsinin həlli ilə bağlı mesajlar Ermənistanın keçmiş prezidentinin də diqqətinə çatdırmışdı. Ermənistan hökuməti Qarabağdakı separatçılara yeni miqyaslı yardım proqramını təsdiqləməyə hazırlaşır. Axar Nöqtaz xəbər verir ki, bunu Ermənistan Başnazirinin müavini Miqel Qriqoryan deyib. O, Qarabağa təqaüd, maaş və yardımların ödənilməsi üçün artıq 12 milyon dollar qrantın ayrıldığını bildirib. Qriqoryan hazırda evlərin tikilməsi və zərər görmüş əmlakın təmiri üçün iki proqramın müzakirə edildiyini deyib. Onun sözlərinə görə bu proqramların dəyəri 100 milyon dollar həcmindədir. Bu vəsaitin Qarabağa sonundan verilməyə başlanacağı qeyd edilir. Qriqoryan həmçinin Qarabağdan olan erməni qaçqınlara ayda 60 dollar ödənildiyini bildirib. Son günlər koronavirusun yayılması ilə bağlı rəqəmlər artan xətt üzrə inkişaf edir. Buna baxmayaraq açıq havada tibbi maska taxmaqdan imtina etmək istəyənlərin də sayı çoxdur. Sosial şəbəkələrdə nəfəs alaq hashtagı ilə kampaniya da başladılıb. Tibbi ekspert professor Adil Qeybulla redaktor Nöqtaza bildirib ki, insanların kafe restoranlarda 4-5 saat oturması fonunda açıq havada tibbi maska taxmaq artıqdır. İnsanların etirazlarını başa düşmək olar. Digər tərəfdən isə pandemiya dövründə karantin qaydaları var. Bütün dünya buna riayət edir. Dünyanın mötəbər mərkəzləri bunu təyin edir ki, necə davranmaq lazımdır. Bu davranışlar bizim iradəmizdən asılı deyil. Bu bizim istəklərimiz ilə həll olunacaq bir məsələ deyil. Hesab edirəm ki, insanlar anlayışla yanaşmalıdırlar və pandemiyanın qanunları çərçivəsində hərəkət etməlidirlər. Sıx təmaslar mövzusuna gəldikdə isə biz çalışmalıyıq ki, bu kimi təmaslardan qaçaq. İnsanların çox olduqları yerlərdə məsafə saxlamaq, maska taxmaq ciddi şərtdir. Uşaqları da qorumalıyıq. Məhz bu sıxlıqlara görə məktəblər bağlanıb. İnsanlar arasında ara məsafənin az olması xəstəlik üçün potensialdır. Qondarma erməni soyqırımı ilə bağlı Ermənistana ortaq komissiya yaratmaq barədə təklif vermişdik. Ermənistan nə özünə, nə də tarixinə güvənir, əksinə propagandaya üstünlük verir. Redaktor Nöqtaz xəbər verir ki, bunu Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu NTV kanalına müsahibəsində deyib. Amerika Birləşmiş Ştatının yeni administrasiyası tərəfindən 24 aprel qondarma erməni soyqırımına hansı reaksiyanın olacağına dair suala cavabında Xarici İşlər Nazirliyinin başçısı qeyd edib ki, deyiləcək hər hansı bir sözlə tarix dəyişməyəcək. Atam Dilqəm Əsgərov Kəlbəcər rayonunu ilk dəfə işğaldan 5 il sonra 1998-ci ildə ziyarət edib, daha sonra mütəmadi olaraq fərqli illərdə də ziyarəti olub. Sonuncu dəfə 8 yıl 2014-cü ildə Şahbaz Quliyevlə gedəndə Şahbaz Quliyev səhlənkarlıq edib, qaçaraq erməni evinə girib və orada vurularaq erməni əskərlər tərəfindən girov götürülüb. Milli Nöqtaz xəbər verir ki, bu sözləri açıqlamasında Dilqəm Əsgərovun oğlu Kürdoğlu Əsgərov deyib. O bildirib ki, bundan sonra Ermənistan ordusu Dilqəm Əsgərov və Həsən Həsənovun axtarışına çıxıb.
Şahbaz Quliyev tutulan kimi Dilqəm Əsgərovun orada olduğunu ermənilərə bildirib və deyib ki, güya başçıları atamdır. 11 iyulda atışma zamanı Həsən Həsənov vurulduqdan sonra 14 iyulda atam tutulub. Tutulduqdan sonra Şahbaz Quliyev ermənilərə hər şey danışdığına görə atam həbsxanada onunla eyni kamerada qalmaq istəməyib. Atam onların əsir düşməyində və Həsən Həsənovun öldürülməsində günahı Şahbaz Quliyev də görür. Şahbaz Quliyevin ucbatından 7 il qanunsuz işgəncələrə məruz qalıb. Qeyd edək ki, son günlərdə Dilqəm Əsgərov və Şahbaz Quliyev arasındakı mübahisələr böyüməkdə davam edir. Dilqəm Əsgərov moderator nöqtəsinin əməkdaşını Həsən Həsənovun necə öldürülməsi ilə bağlı sualına bunu Şahbaz Quliyevdən soruşun cavabını verib və deyib. Həsənin necə öldürülməsini Nikol Paşinyanın dostu Şahbaz Quliyev yaxşı bilir, bunu ondan soruşun. Artıq aprelin 14-dən Ramazan ayı başlayıb. Bu ayda bir çox insanların oruçlarını yaxınları ilə birgə açmağa çalışacaqlar. Bu da insanların kütləvi toplaşmasına və koronavirusə yoluxanların sayının artmasına səbəb olur. Məhz buna görə insanların yoluxmalarda sayının artmaması üçün axşam saat 8-dən sonra çölə çıxma qadağası qoyulması və ya SMS icazə sisteminin tətbiq edilməsi ilə bağlı təkliflər səsləndirilir. İftar süfrəsində kütləvi toplaşmanın qarşısını almaq üçün axşam saat 8-dən sonra insanların çölə çıxması qadağası qoyula bilərmi? Bununla bağlı son xəbərə danışan dosent Ədalət Rüstəm bildirib ki, Ramazan ayında koronavirusə yoluxanların sayının artması ehtimalı böyükdür. Çünki insanlar iftar süfrəsində kütləvi toplaşıb oruclarını açırlar. Buna görə də karantin rejimində sərtləşdirilmələrin olması gözlənilir. Düşünürəm ki, yoluxma sayı artarsa yenidən SMS icazə sisteminin bərpası gözlənilir. Amma operativ qərargahın hansı qərarı verəcəyi ilə bağlı konkret fikir səsləndirilir. Bilmərəm. Çünki karantin rejimi ilə bağlı qərarlar qəbul etmək operativ qərargahın səlahiyyətindədir. Düşünürəm ki, yaxın günlərdə operativ qərargah yoluxanların və ölənlərin sayını epidemioloji vəziyyətə analiz etdikdən sonra karantin rejimi ilə bağlı qərar qəbul edəcək. 2020-ci ilin dekabrın 1-də işğaldan qurtulan Laçın rayonunun bir hissəsi, o cümlədən Laçın şəhəri Yuxarı Qarabağdan Ermənistana gediş-gəlişə ayrılan 5 kilometr enində zolağa düşür. Həmin zolağa Rusiya hərbçiləri nəzarət edir. Laçın dəhlizi adı almış yolun hansı kəndləri əhatə etdiyi rəsmən açıqlanmır. Milli.Zaxar.Za istinadlı xəbər verir ki, dəhlizdə Laçının 6 kəndi yerləşir. Qarıçaha, Ağanuz, Fətəlipəyə, Kəravuz, Sus, Zabuq. Yeni Rusiya hərbçiləri hazırda Laçın şəhərinə və bu 6 kəndə nəzarət edirlər. Qarabağdan Ermənistana gedən yolun yaxınlığındakı Ərəb, Turşsu, Uvanovna, Bəyli, Qızılca kəndləri 5 kilometrlik zolağa düşmür, amma həmin 5 kəndə gediş-gəliş dəhlizlə keçir. Yəni, o kəndlərə də gedib gəlmək üçün dəhlizdən keçmək lazım olur. Rəsmi statistikaya görə Laçın rayonunda bir şəhər, bir qəsəbə, 125 kənd var. Laçın şəhəri 1992-ci ilin mayında Azərbaycanın Dağlıq Qarabağ bölgəsinə təcavüz dalğasında işğal olunub. Rayon Qubadlıya yaxın kəndləri çıxmaqla ermənilərin əlinə keçib. Həmin ilin yay-payız aylarında rayonun Kəlbəcərə yaxın hissəsi də azad edilib. 1993-cü ilin yazında Kəlbəcər rayonu işğal edilib, Laçın rayonunun Kəlbəcərə yaxın hissəsi yenidən zəbt olunub. Avqustun sonlarında Laçının Qubadlıya yaxın kəndləri işğal edilib. 2020-ci il sentyabrın 27-sində Azərbaycanın keçirdiyi əməliyyatlarda Cəbrayıl, Füzuli, Zəngilan, Qubadlı, Şuşa şəhərləri, bu rayonların eləcə də Xocavənd, Xocalı, Laçın rayonlarının və keçmiş Ağdərə rayonunun bir çox qəsəbə və kəndi azad olunub. Noyabrın 10-una keçən gecə Azərbaycan Prezidenti Ermənistanın baş naziri və Rusiya Prezidenti birgə bəyanat imzalayıb, hərbi əməliyyatlar dayandırılıb. Bunun ardınca Dağlıq Qarabağ və bölgədən Ermənistana gedən Laçın yoluna Rusiyanın hərbi kontingenti yer edilib. Ermənistan dekabrın 20-dəki Ağdam, Kəlbəcər və Laçın rayonlarını Azərbaycana qaytarıb.